Yani üç üsulla biz Microsoft Teams platformasına daxil olaraq öz virtual məktəbdəki siniflərimizi görə bilərik. Bunlardan birincisi odur ki, siz proqramın mobil versiyasını yükləyirsiniz öz telefonunuza. Play Market'e veya App Store'a daxil olursunuz, Microsoft Teams yazaraq bu proqramı yükləyirsiniz telefonunuza və sizə mesaj vasitəsilə göndərilmiş istifadəçi adı və parolu daxil edərək siz telefonda öz virtual siniflərinizi görə bilirsiniz. Amma nəzərə almaq lazımdır ki, telefonda müəyyən məhdudiyyətlər təbii ki var. Yəni hər birimiz bunu qəbul edə bilərik ki, yəqin ki telefonla kompüter eyni belə deyək də keyfiyyəti verməyəcək. Telefon daha çox nə üçün yaxşıdır? Məsələn, şagird dərsə qoşulması üçün və yaxud müəllim dərsi təşkil edib sadəcə qoşulub şagirdlərə nə isə göstərmək istəyir. Və bu məqsədlər üçün bəli siz telefondan istifadə edə bilərsiniz. Amma siz tam keyfiyyətli bir dərs tapşırıq vermək istəyirsinizsə şagirdlərə və sizin evdə həm telefonunuz, həm kompüteriniz varsa, o zaman məsləhətlisi kompüterlə daxil olmaqdır. Bəs kompüterdə biz necə daxil oluruq platformaya? Kompüterdə biz iki üsulla bunu edə bilərik. Bunlardan birincisi odur ki, siz browser vasitəsilə, təbii ki, hal-hazırda ən yaxşı işləyən browser Google Chrome-dan daxil olsanız daha məsləhətlidir. Browser vasitəsilə siz Virtual Edu AS saytına daxil olursunuz. Aşağı hissədə burada gördüyünüz virtual məktəbə daxil ol sözünün üzərinə vuraraq, sizi mesajda göndərilən istifadəçi adı və parolu daxil edib, baxın, bu formada öz Teams səhifənizə keçid edə bilirsiniz. Bu, bunun birinci yoludur. Sadəcə olaraq, bu yolda, yəni biz browser vasitəsilə proqrama daxil olduğumuz zaman bəzi hallarda müəyyən maneələrlə qarşılaşa bilərik. Nə maneədir bu? Düzdür, bu hamıda olmaya bilər, amma birdən görürsünüz ki, bu baş verir. Məsələn, hal-hazırda məndə sinif çoxdur, təlim qrupları çoxdur, mənim səhifəm yüklüdür və mən kalendara daxil olmaq istəyəndə öz səhifəmdə, baxın, belə bir problemlə qarşılaşıram. Yəni, mənə yüklənir deyir, təkrar deyir, yoxla bunu və s. Və bu problem uzun müddətdir davam edir. Yəni, bir neçə gündür ki, mən kalendara browserdən daxil olduğum səhifəmdə keçid edə bilmirəm. Sizdə də ola bilər bu cür problemlər. Məsələn, fayl yükləmək istəyirsiniz, səhifə açılmır. Kalendar yaratmaq istəyirsiniz, səhifə sizə cavab vermir. Deməli, bu hal texniki problemdir. Bu, səhifənin ümumiyyətlə Teams proqramının hazırda çox yüklü olmasından bizə xəbər verir. Yəni, qəbul edərik ki, hazırda bura kütləvi axın var. Bütün müəllimlər, şagirdlər qeydiyyatdan keçirib platformada fəaliyyət göstərirlər deyə bu platformanın ağırlaşmasına səbəb olur və nəticədə biz belə problemlə üzləşə bilərik. Yaxşı, bəs biz bu cür problemlə üzləşməmək üçün nə etməliyik? Ən yaxşı, ən optimal yolu sizə mən hazırda deyəcəm. Siz yükləyirsiniz Microsoft Teams proqramını öz kompüterinizə. Yəni, proqram olaraq quraşdırırsınız. Bunu necə yükləyirsiniz? Baxın, sol tərəfdə bizə menyular təklif olunur. Hansı ki, biz bugün bu menyular üzərində danışacağıq. Bunların lap aşağısında belə bir simgə var. Monitor işarəsidir və üzərində aşağı istiqamətlənmiş bir ox yerləşdirilib. Siz ora bir dəfə toxunmaqla proqramın setapını öz kompüterinizə yükləyirsiniz. Daha sonra isə onu açırsınız, quraşdırırsınız və yenə də təkrar edirəm, sizə mesajda göndərilən istifadəçi adı və paroldan istifadə edərək proqramı öz kompüterinizə açırsınız. Baxın, proqramı kompüterə daşıdıqdan sonra artıq mən kalendara daxil olduqda mənə problem vermir. Mən rahat formada öz kalendarımı tərtib edirəm. Yəni, ən yaxşı yol bu oldu ki, biz neynirik? Həmin proqramı yükləyirik öz kompüterimizə. Belə də edə bilərsiniz. Proqramı yükləyirsiniz kompüterə, browserdə də açırsınız. Hansı hissə sizə harada rahatdırsa, işinizi orada yerinə getirirsiniz. Bu ümumilikdə Microsoft Teams platformasına daxil olmağın yolları idi ki, biz bu yolları sizi ilə bölüşməliyik. İkinci bir məsələ, biz platformaya daxil olduğumuz zaman müəyyən parametrləri nizamlamaq istəyirik. Məsələn, öz profilimizə şəkil yerləşdirmək istəyirik, proqramın dilini çevirmək istəyirik, vəziyyətimizi orada müəyyən etmək istəyirik və s. Bunun üçün siz nə edirsiniz? Ekranın sağ yuxarı küncündə, ekran görünür də hamıda, düzdür müəllimlər? Ekranın görünməsi ilə bağlı bir problem yoxdur ki, amma mənim ekranımı görə bilir. Hə, görünür. Normal bir şey. Əla. O zaman davam edək. Deməli, ekranın yuxarı sağ küncündə siz baxın, belə hərflər görürsünüz. Hansı ki, bu hərflər bizim ad və soyadımızın baş hərfləridir.
Eğer kimsə profilinə şəkil yerləşdiribsə, hal-hazırda mən baxıram, qrupda heç kəs bunu etmir, amma əgər biz yerləşdirsək, burada hərfləri deyil də həmin şəkli görəcəyik. Deməli, biz müəyyən parametrləri nizamlamaq üçün daxil oluruq bu hərflərə. Üzərinə bir dəfə vurduğumuz zaman bizim qarşımızda belə kiçik bir pəncərə açılır, menyular pəncərəsi və biz burada nə edə bilirik? Baxın, profilimizə şəkil yerləşdirmək istəsək, adımızın alt hissəsində yerləşən çəng picture sözünün üzərinə bir dəfə vura bilərik. Ekrana belə bir pəncərə çıxacaq. Birinci əmri upload picture vurmaqla öz ekranımızı sol tərəfdə açacağıq və buradan istədiyimiz şəkili seçib, tutaq ki, seçdik və atgrid vurmaqla mən etməyim uyğun şəkil deyil. Siz həmin şəkili öz profilinizə müəyyənləşdirə bilərsiniz. Yəni istənilən şəkili yerləşdirmək olar. Daha sonra burada presetting yazılan hissə var ki, biz bu hissədən öz vəziyyətimizi müəyyənləşdirə bilərik. Mən hal-hazırda baxıram ki, bütün müəllimlərimiz bu hissəni yəqin ki, yəni aydın onlara ki, hər kəs özünü məşğul edərək artıq platformada qeyd edib. Yəni, siz istəyirsiniz ki, məşğul olduğunuzu kimlərsə bilsin. Yəni, bilsinlər ki, siz məşğulsuz, narahat eləməsinlər. O zaman bu sarılara, ümumiyyətlə, heç kəsin sizi narahat etməsini istəmirsiniz platformada. Qırmızılara və yaxud da hər kəsə açıq vəziyyətdəsizsə, bu yaşıl rejimi siz burada qoya bilərsiniz. Məsələn, yaşıl rejimi qoysam mən indi, baxacaq ki, tez-tez mesaj gəlir, zəng gəlir, kalendarda nəsə yaradılır, bizə bildiriş gəlir. Yəni, narahat edə bilirlər bizi. Ona görə də ən yaxşısı elə bu qırmızı rejimlərdən birini qoymaqdır ki, sizə, yəni o bildirişlərin heç birini siz görməyəsiniz. Və nəhayət, bir məsələ var. Bayaq səhv eləmirəmsə qızının adı ilə daxil olan Jalə müəlliməyə mən bunu dedim, bu prosesi etsin. Baxın, siz olur belə hallar ki, evdə bir komputer var, iki müəllim var və yaxud şagird də daxil olur, müəllim də daxil olur, yəni valideyn də müəllimdir. Belə olan halda, əgər siz telefondasınızsa, bu çox rahatdır. Telefonda, yəni ikinci bir akkauntu da orada aktiv etmək olur, üçüncünü də etmək olur. Yəni istənilən sayda akkauntu orada aktiv etmək olur. Elə telefonun demək olar ki, ən çox üstünlüyü məhz budur. Burada biz bir neçə akkauntu aktiv edə bilirik. Amma biz kompüterinə daxil olmuşuqsa, bir browserdə iki şəxs eyni anda öz akkauntuna daxil ola bilməyəcək. Yəni, biri mütləq çıxmalıdır ki, digəri öz akkauntuna daxil olsun. Biri, məsələn, proqramda daxil olub, biri browserdə daxil olsa alınır. Və yaxud ayrı-ayrı browserlərdə daxil olsalar, yenə alınır. Amma eyni browserdən iki akkaunt eyni vaxtda daxil ola bilməz sistemə. Onun üçün tutaq ki, mənim işim qurtardı, dərsim qurtardı, mən öz səhifəmdən çıxış edə bilərəm ki, digəri daxil olsun. Bunun üçün siz bu hərflərə toxunduqdan sonra lap aşağıdakı sign out sözünün üzərinə bir dəfə vurmaqla öz səhifənizdən çıxış edə bilərsiniz. Və gəlirik ən sonuncu məsələ, dil məsələsi. Biz burada settings hissəsinə toxunuruq. Ekrana belə bir pəncərə çıxır. Siz öz platformanızın belə deyək, temasını dəyişə bilərsiniz və aşağıda language bölməsi var ki, siz bura toxunaraq buradan istədiyiniz dili öz səhifəniz üçün müəyyənləşdirə bilərsiniz. Burada bizim istifadə edə biləcəyimiz rus, ingilis, türk dilləri var. Azərbaycan dili hələ ki yoxdur, amma danışıqlar gedir bu haqda Microsoft şirkəti ilə. Yəqin ki, yaxın zamanlarda biz burada Azərbaycan dilində görəcəyik. Dili seçdikdən sonra aşağıda saxranit söz olacaq. Mən indi bunu etmirəm ki, zəngə mane ola bilər. Siz o saxranit sözünün üzərinə bir dəfə vurmaqla platformanın dilini özünüzə uyğun dilə çevirmiş olacaqsınız. Sadəcə olaraq bunu bir dəfə çevirdimsə, artıq hər dəfə mən daxil olanda o dildə olacaq deyə bir şey yoxdur. Ola bilər ki, o dil dəyişə bilər və siz təzədən bura daxil olaraq settings hissəsindən o dili yenidən müəyyənləşdirə bilərsiniz. Jalə müəllimə də bizə qoşuldu. Jalə müəllimə də qeyd edim və biz davam edək. Aha. Bu müəllimlər ümumi hissə idi. Biz platformaya necə daxil oluruq, necə müəyyən parametrləri nizamlayırıq. Bu hissə ilə bağlı əgər kiminsə sualı varsa, mən sizi eşidirəm. Yəni, sualınızı ünvanlaya bilərsiniz mənə. Yoxdursa, biz funksiyaların izahı ilə davam edəcəyik. Buyurun, sual var mı? Kiminsə sualı varsa, danışırsa, xahiş edirəm mikrofonu açıb danışsın. Çünki mikrofonlar bayaq başda dediyim kimi sönülüdür və siz danışarsınız, mən sizi eşitmirəm. Şəfa müəllimə, nəsə danışırsınız yoxsa? Yox, Aysel müəllimə, heç bir sualım yox. Aydın, aydın. Sadəcə ekrandaydınız, ona görə dedim, bəlkə danışırsınız, mikrofon sönülür. Yox, yox. O zaman mən davam edirəm.
Deməli biz dedik ki, əsas işimiz nədir? Sol tərəfdə gördüyümüz bu funksiyaların mahiyyətini öyrənməkdir və ən əsas məsələ müəllim bu funksiyalarda necə istifadə edəcək onları bilməkdir. Başlayıram birincisi activity-dən. Bu bölmə nə üçün nəzərdə tutulub? Biz o bölməyə bir dəfə toxunduğumuz zaman ekranın sol tərəfində bu formada yazılar görürük. Mən həmişə təlimlərdə bunu bənzədirəm nəyə? Deyirəm, məsələn, biz hər birimiz sosial şəbəkələrdən istifadə edirik. Və biz sosial şəbəkəyə daxil olduğumuz zaman bizə müəyyən bildirişlər gəlir. Məsələn, kimsə sizin statusunuza rəy yazdı, kimsə sizin şəklinizi bəyəndi, dostluq atdı və s. Baxın, activity funksiyası Teams platformasında məhz bu işi yerinə yetirir. Yəni, bizimlə, bizim siniflərimizlə bağlı olan bütün fəaliyyətləri görmək üçün biz activity bölməsinə daxil olmalıyıq. Necə görürük? Sol tərəfdə yazılar formasında, bildiriş formasında onu bizə göstərir, bağlı formada. Yazılar iki cürdür. Biz baxırıq ki, burada tünd qara rəngdə olan yazılar var və artıq solğunlaşmış yazılar var. Əgər tünd qaradırsa, deməli, biz onu hələ oxumamışıq. Əgər artıq solğunlaşıbsa, deməli, biz ona baxmışıq. Biz necə açırıq? Tutaq ki, mən bu bildirişə baxmaq istəyirəmsə, sadəcə olaraq onun üzərinə bir dəfə vuracağım. Böyük ekranda o bildirişin harada baş verdiyini, hansı kanalda, hansı hissəsində baş verdiyini mənə göstərəcək. İndi təbii ki, burada sizin bildirişləriniz çox ola bilər. Və müəllim burada müəyyən bir filtrləri aparmaq istəyir ki, ona konkret lazım olan bildirişi tapsın da, yəni bir-bir bunların hamısına baxmasın. Məsələn, müəllimin 5 sinifi var, 5-ci sinifdə var, 6-da var, 7-də var, 8-də var. Müəllim istəyir ki, ancaq 8-ci siniflə bağlı olan fəaliyyəti burada görsün. O zaman burada gördüyünüz filtr işarəsinin üzərinə toxunaraq, açılmış bu hissəyə siz açar sözü daxil edə bilərsiniz. Məsələn, yazıram 8-ci sinif. Bu deməkdir ki, mənə ancaq 8-ci sinifdə olan bildirişləri göstərəcək. Alt hissədə. Başqa bir yolu nədir? Mən istəyirəm ki, 8-ci sinifdə smaylik göndərən bildirişləri görüm. Yəni, mənim 8-ci sinifdə yazdığım hansısa bir rəyə kimlə smaylik göndərib, ancaq bunları görmək istəyirəm. Bunun üçün toxunuram bu üç nöqtəyə. Baxın, burada həmin bildirişləri filtrləmə yolu var. Məsələn, siz burada sizin adınız tağ olunan bildirişlərə, cavab yazılan, smaylik qoyulan, cavabsız zənglərə, səsli mesajlara və s. baxa bilərsiniz. Tutaq ki, mən indi burada toxunsam smaylik hissəsinə, aşağı hissədə mənə 8-ci siniflərdə hansındakı yazdığım yazıya smaylik qoyublar, ancaq o bildirişləri görəcəm. Və hansını açmaq istəsəm, üzərinə bir dəfə vurmaqla böyük ekranda həmin bildirişin nədən ibarət olduğunu mən tam təfsilatı ilə görə biləcəm. Sonra, tutaq ki, siz hansısa şagirdlə bağlı axtarmaq istəsiniz, o zaman bura şagirdin adını yazacaqsınız. Tutaq ki, mən Kamran adında şagirdlə bağlı bir bildiriş lazımdır. Ora açar söz olaraq Kamran daxil edirəm və baxıram aşağı hissədə hansı ki Kamranla bağlı bildirişlər var, onun mənə göründü. Məsələn, mənə cavabsız zəng edibmi, onu yoxlamaq istəyirəm. Vururam bura və baxıb görürəm ki, yox, bu şəxs mənə cavabsız zəng etməyib. Yəni, bu cür siz öz bildirişlərinizi filtrləyə bilərsiniz ki, tez bir zamanda görmək istədiyiniz fəaliyyəti görə biləsiniz. Yəni, sizə nə lazımdırsa, ona tez bir zamanda çatmaq üçün bu formada filtrləmə işlərini yerinə yetirə bilərsiniz. Ümumilikdə, əgər biz bir cümlə ilə ifadə etsək, activity funksiyasının mahiyyəti Teams bölməsində müəllimə müəyyən bildirişləri, müəyyən fəaliyyətləri xəbərdar etmək üçün nəzərdə tutulub və bundan ancaq biz bu məqsədlə istifadə edə bilərik. Sonra, burada bu bölmələr arasında, yəqin ki, bilmirəm, indi sizdə hal-hazırda görünürmü? Chat bölməsi görünürmü sizdə hal-hazırda? Bəli, hamısı görünür. Çat var bu bölmələr arasında. Hə, o üç dənə insan fiquru kimi. Yox, o yuxarı bölmədə çat yoxdur. Yoxdur. Burada çat yoxdur. Sol yuxarı üçüncüdən DSP komandada orada çat yoxdur. Söz, məndə söhbətlər var. Yəni, bilmirəm. Hə, sizdə dili yəqin ki çevirmisiniz ona görə. Məlimlər, məndə də bu hal hazırdır. Görünmür. Aha, mən amma bunun mahiyyətini deyəcəm. Niyə görünür və niyə görünür? Deməli, müəllimlər, ümumiyyətlə chat funksiyası nə üçün nəzərdə tutulub? Chat funksiyası müəllimin müəyyən müzakirələri təşkil edə bilməsi üçün və tutaq ki, müəllim tapşırıq verir, istəmir ki, şagirdlər ümumi fayl bölməsinə yükləsinlər, istəyir ki, hər öz faylını müəllimə şəxsidən göndərsin, bu zaman chat funksiyası işə düşür. İndi bu bölmə niyə gah bağlanır, gah açılır? Bunun da mənasını mən sizə deyim. Deməli, chat bölməsində adətən nə nəzərdə tutulub? Müəllim şagirdlə müəyyən müzakirə təşkil etsin.
Amma bilirsiniz ki, şagirdlər burada platformada boş vaxtlarında daxil olurlar çata, lazım olan, olmayan söhbətlər, zənglər, mesajlar və bu artıq platformanın ağırlaşmasına səbəb olur deyə administratorlar tərəfindən bu bölmə ümumiyyətlə bir həftə müddətində ümumiyyətlə hamı da bağlı oldu. Sonra yavaş-yavaş bunu açmağa başladılar, amma müəyyən məhdudiyyətlər qoydular. Məsələn, administrator icazə vermir yazmağa və s. Ona görə indi bəzilərimizdə bu funksiya görünür, bəzilərimizdə görünmür. Böyük ehtimal ki, bu yüklənmə aradan qalxdıqdan sonra bu hamıda chat funksiyasını artıq aktiv edəcəklər. Əsas məsələ biz onun mahiyyətini anlayaq ki, bu chat funksiyası nə üçün nəzərdə tutulub? Baxın, tutaq ki, müəllim hansısa bir tapşırığı verib şagirdlərə, məsələn bir layihə işləyir və layihə müəyyən bir günündə kiçik bir dərsdən kənar müzakirə təşkil etməlidir. O zaman müəllim çata daxil olur və bu çata 20-yə qədər şəxsi əlavə edərək orada uşaqlarla müzakirə apara bilər. Və yaxud da fərdi formada, bayaq dediyim kimi, hansısa şagirdə fərdi bir sözü var, nəsə fərdi göndərməlidirsə, o zaman çat funksiyasına müraciət edir. Chat funksiyası söhbət üçün nəzərdə tutulsa da, onun zəng, görüntülü zəng funksiyaları da var. Amma bizim oradan dərs təşkil etməyimiz məqsədə uyğun deyil. Niyə görə? Çünki chat bölməsində o ancaq müzakirə, yazışma üçün nəzərdə tutulduğuna görə, təbii ki, müəyyən məhdudiyyətlər var zəngdə. Məsələn, biz zəng edən zaman ora 20-dən artıq şagirdi konfransa daxil edə bilmirik. Hansı ki, biz ümumi bölmədən bu zəngi təşkil edəndə biz 250 nəfərə yaxın şəxsi daxil edə bilirik. Konferansa. Bu baxımdan, yəni siz müəllim olaraq chat bölməsindən ancaq fərdi olaraq müəyyən şagirdə sözünüz olduqda və yaxud ümumi siniflə nəyisə müzakirə etməlisinizsə, o zaman siz chat bölməsinə müraciət edə bilərsiniz. Belə, yəni iki bölmə, activity və chat bölməsini biz demək olar yekunlaşdırdıq. Bu bölmələrlə bağlı əgər sualınız olarsa, mən eşidirəm sizi. Yoxdursa Teams bölməsi ilə davam edəcəm. Sual var mı? Xeyr, müəllim, yox. Müəllimə, yəni ki, 20 nəfər şagird varsa və yaxud da 20-dən az şagird varsa, burada dərs keçmək olarmı chat bölməsində? Mən sizə bir söz deyim, keçməsəz yaxşıdır. Çünki yenə deyirəm, müəyyən məhdudiyyətlər var onun. Məsələn, sizə müəyyən problemlər yaradacaq. Ola bilər zəng uğurlu alınmayacaq. Dərs keçməyin iki yolu var. Biri biz bunu kanalımızın postus bölməsində edirik. Mən hamısını zahir edəm sizə. Bir də kalendardan təşkil edirik. Yəni chat dərs üçün nəzərdə tutulmuyor. Sinif rəhbəri bir də qrup yaradıbsa, məcburdur ki, müəllim özü də qrup yarasın. Tutaq ki, girəm 8 çıya, uşaqların hamısı orada var. Mən avtomatik orada dərs keçə bilərəmmi, yoxsa əlbəttə, qrup yaradıbsa? Əlbəttə. Heç onu sinif rəhbəri yaratmır, onu administratorlar yaradır. Biz qeydiyyatdan keçəndə UTIS kodumuza əsasən bütün şagirdlər və müəllimlər hansı məktəbdə təhsil alır və tədris verirlərsə, o sinifə yerləşdirilirlər avtomatik. İstisna hallarda olur ki, kimsə öz sinifinə yerləşmir. Elə onun üçün nəzərdə tutulub ki, hər şey hazırdır, siz daxil olun, dərsinizi keçin. Necə ki, biz offline dedirik. Aysel xanım, dərs keçilən zaman, yəni uşaqlar müəllimi canlı dinləyir də. İndi ola bilər ki, uşaqların hamısı qoşulur, ya yarısı qoşulur, yarısı qoşulur. Elə deyilmi? Aha. Bu problem deyil. Yəni, bu onsuz da bu cür nəzərdə tutulub ki, müəyyən şəraiti olan şəxslər olacaq, olmayan şəxslər olacaq. Bunu yəni, belə deyək. Orada qalır, yoxsa video şəklində, yoxsa elə canlı... Əgər siz yazırsınızsa, yazırsınızsa müəllimə, qalır. Hə. Əgər videonu yazırsınızsa, qalır. Yazmamışsınızsa, xeyir. Sizin səsiniz uzaqdan gəlir. Zəhmət olmasa, biraz ya yaxından danışın, ya... Aha, buyurun. Elə bir kesimliklərimi heç biri görsənmir. Tam heç tanımadığım sizlərin adı gəlir. Aydındır. Aytəkin müəllimə, siz qeydiyyatdan keçəndə siniflərinizi seçmişdiniz? Seçmişəm. Aha, onda belə edirsiniz. Siz təzədən virtual edu.az saytına daxil olub, müəllim qeydiyyatı hissəsinə keçirsiniz. Orada öz fin kodunuzu və doğum tarixinizi bir də daxil edirsiniz. Davam et vuranda o sizə yazacaq ki, siz artıq qeydiyyatdan keçmişsiniz, sizin istifadəçi adınız budur. Və aşağıda qeyd olunacaq ki, siniflərinizi bərpa etmək üçün davam et. Siz o davam et sözünün üzərinə vurun, təzədən siniflərinizi seçin, təsdiqləyin. Bir gün ərzində sinifləriniz yerinə bərpa olunacaq. Oldu? Aha. Davam edelim. Bir sual verilmə var. Buyurun. Dediniz ki, dərsi qeydə alırıqsa qalır yaddaşda. Mənim kompüterimin yaddaşında qalır o, yoxsa saytda qalır? Yox. O necə qalır?
O qalır bizim sinifdə. Hansı sinifdəki biz dərsi keçiririk? Baxın, mən sizə köhnə siniflərdən birində bu prosesi göstərə bilərəm. Məsələn, mən tutaq ki, ayın 7-si təlim keçmişəm. İndi baxım o təlim qrupuna. Aha, tutaq ki, burada mən daxil oldum. Ayın 7-sində bir təlim keçmişəm. Bu ümumi sinifin general kanalında post bölməsində bu videolar qalır. Baxın. Hansı ki videolar yazılıqsa burada qalır. Biz daxil olub, buradan videonun üzərinə basmaqla videoya sinifin içərisində baxa bilirik. İkinci bir yolu da odur ki, biz nə edirik? Baxın, bu videonun sonluğunda olan 3 nöqtəyə toxunuruq. Görünür də ekran, düzdür? Bəli, görünür. 3 nöqtəyə toxunuruq. Burada birinci Open in Microsoft Stream. O yazının üzərinə bir dəfə vururuq. Deməli, bu stream səhifəsi YouTube kanalı kimi video kanalıdır. Microsoft şirkətinə məxsusdur. Və bizə verilən akkaunt da bizim artıq stream səhifəmiz var. Deməli, sadəcə olaraq siz My Content və video bölməsinə keçərək dərs zamanı yazdığınız bütün videoları bu hissədə görə bilərsiniz. Baxın, görürsünüz, hamısı, hansı tarixdə yazılıb burada var. Siz istəsəz, videonun sonluğunda olan bu 3 nöqtəyə toxunub, baxın, buradan videonu paylaşa bilərsiniz linkini, amma nəzərə alın ki, videonun linki paylaşılsa da burada təhlükəsizlik qaydaları çox qorunduğuna görə onu ancaq Student Edu az sonluğu olan şəxslər görə bilir. Ona görə də bunu paylaşmaq o qədər əlverişli deyil. Siz buradan Zagruzit video vurursunuz, o videonu yükləyirsiniz öz kompüterinizə və qalır sizin kompüterinizdə. Bəs burada olan videolara kimin dostu olur? Mənim təkcə yoxsa mən yazdığım video yoxsa? Bəli, siz Yox. Siz yazdığınız videoya ancaq siz onu silə bilirsiniz, siz yükləyə bilirsiniz, siz paylaşa bilirsiniz. Başqa heç kəs baxmaq, Asya xanım onu hamı görə bilir, yoxsa özümüz görə bilirik? Mən də onu soruşurdum. Baxmaq mənim. Sinifdə qalır, düzdür, video çəkilib sinifdə qalır. Sizə qalırsa sinifin bütün üzvləri videonu görə bilir. Sinifdə kim ki müəllimdir? Yəni heç kim görmür. Yox, kənardan sizin sinifə aidiyyət olmayan şəxs o videonu siz paylaşmasanız görməyəcək. Aydındır. Çox sağ olun. Siz sağ olun. Davam edelim o zaman. Evet. Ayça Hanım bir sualım var. Buyurun. Ayça Hanım bir videonu çekmeye siz başa salacaksınız. Nece çekilir? Salacağım. Narahat olun. Aha, oldu. Çok sağ olun. Narahat olun diyeceğim. Hamısından çalışacağım ki çatdırım deyim. Deməli başlayaq. Davam edirəm mən Teams bölməsindən. Deməli müəllimlər Teams bölməsində demək olar ki biz Microsoft Teams platformasının 90%-ni öyrənmiş oluruq. Çünki müəllim bütün işlərinin demək olar ki 90%-ni baxın bu Teams bölməsindən yerinə yetirə bilir. Konfransı da buradan təşkil edir, öz fən kabinetini də buradan zənginləşdirir, şagirdlərə də buradan baxır. Hər bir şeyi demək olar ki baxın bu Teams bölməsində biz edirik. Biz bura daxil olduğumuz zaman nə görürük? Baxırıq, əgər hansısa sinifin içərisində isə, o zaman o sinifin içərisi bizim üçün açılır. Mən əgər bütün siniflərimi ümumi görmək istəyirəmsə, o zaman solda küncdə gördüyüm All Teams sözünün üzərinə bir dəfə vuraraq geri qayıda bilirəm və bu hissədə mən bütün siniflərimi görürəm. Baxın, nə qədər ki sinifdə mən müəllim və ya şagird kimi əlavə edilmişəm, o siniflərin hamısını mən burada görürəm. Təbii ki, sizdə bu siniflərin sayı ola bilər ki, çox olmayacaq, kimdə neçədirsə onu görəcəksiniz. Sinifə bu formada deyil də alt-alta düzülüşdə baxmaq istəsəz, baxın bura nastroyka işarəsinə keçib, buradan manage teams vurmaqla siz siniflərinizə başqa formada da yəni baxa bilirsiniz. Bir dəqiqə yenə sistem mənə cavab vermədi, yəni düzülmüş formada. Biraz gözləyək. Alt-alta siniflərin adı düzülmüş formada baxırıq. Burada fərq nədir? Yəni elə baxanda nə dəyişiklik olur ki, sadəcə olaraq biz o cür baxanda sinifdə olan üzvləri də görə bilirik. Baxın, mən buradan göstərim onu sizə. Mən bura daxil oldum, mən heç Teams vurdum və yüklənmə gedir. Görək yüklənməmizdən. Aha, baxın bu formada, bunu demək istəyirəm sizə. Bu formada mən sinifi görə bilirəm. Mən baxıb görə bilirəm ki, məsələn, sinifdə neçə dənə şagird var. Ümumiyyətlə, sinifi, əgər konkret sinifi axtarmaq istəyirəmsə, burada həmin sinifi axtarışa verə bilərəm. Yəni, sinifin adını, tutaq ki, mən ancaq 7-ci siniflər lazımdırsa, mən burada 7 sinif yazaraq, indi məndə yoxdur, çıxmayacaq da. Ancaq 7-ci sinifləri aşağı hissədə görə bilərəm. Yəni, əgər istəsəz, siz öz siniflərinizə bu formada və yaxud da bayaqki formada öz siniflərinizə baxa bilərsiniz. Bu təbii ki, bu hissədən reallaşdırılır. İndi mənə lazımdır ki, mən hansısa bir sinifə daxil olum və müəllim olaraq həmin sinifin içərisində müəyyən işləri yerinə yetirim. Tutaq ki, mən daxil olurum sizin sinifə. Mən özür istəyirəm, bir dəqiqə sözünüzə müdaxilə elədim. Bu All Teams-i hardan vurdunuz siz məndə görünmədə?
Göstereceğim. Bir de sinife daxil olun, bir de göstereceğim. Hansısa sinifin içerisinde olduqda, yani baxın mən üzərinə vurdum, indi sinif açıldı. Düzdü. Sinifin içerisinde olduqda, baxın burada solda künçdə all timis yazılıb, qarşısında da bir ox yerləşdirilib. Ora toxunmaqla siz qayıdıb siniflərinizin hamısını bir yerdə görə bilirsiniz. Aydın oldu? Başa düşdüm. Çox sağ olun. Teşekkür ederim. İndi mən sinifin içərisinə daxil olmuşam və sinifin içərisində nə görürəm? Gəlin buna baxaq. Sol tərəfdən başlayıram. Deməli, all timis sözünü görürəm. Hansı ki bu, mən geri qayıdıb bütün siniflərimi bir yerdə görmək üçündür. Bu hissədə mən görürəm sinifin şəklini, sinifin adını və alt hissəsində yerləşdirilmiş kanalları. Bunlara deyirik kanallar. Ola bilər ki, siz sinifinizə daxil olduğunuz zaman burada ancaq general adlı kanalı görə bilərsiniz. Yəni, digər fənlərin adı ilə bağlı olan kanallar sizdə görünməyə bilər. Bu nə ilə bağlıdır? Deməli, biz bayaq dedik ki, sinif özü avtomatik olaraq administratorlar tərəfindən yaradılır. Və bu yaradıldığı zaman general kanalı ümumi bir kanal olaraq bu sinifə əlavə edilir. Yəni, onu biz özümüz yaratmırıq. Amma fənlə bağlı olan kanalları biz özümüz, yəni sinifə müəllim kimi əlavə edilmiş hər bir şəxs bu kanalları yarada bilər. Necə yaradırıq? Biraz da mən onu da sizə izah edəcəm. Demək, biz müəyyən işləri yerinə yetirmək üçün sinifin adının sonluğunda olan bu üç nöqtəyə toxunuruq. Toxunduğumuz zaman qarşımıza belə bir pəncərə çıxır, hansı ki burada belə deyək, müəyyən menyular əks olunub və bunları mən sizə bir-bir şifah edirəm, sonra nəzər əyani olaraq göstərirəm. Birinci bölmə Manage Team bölməsi komandanın idarə olunması üçün nəzərdə tutulub. Yəni, sinifi idarə etmək üçün. Bu nə deməkdir? Mən sinifdəki şagirdlərə baxmaq istəsəm, sinifə şagird əlavə etmək və çıxarmaq istəsəm, kanal yaratmaq istəsəm, o zaman mən bu bölməyə daxil olmalıyam. Manage Team bölməsinə. Add kanal sinifə kanal əlavə etmək üçündür. Yəni, bu fən adlarını yaratmaq üçündür. Add member sinifə üzvə əlavə etmək üçündür. Leave the team sinifdən çıxış etmək üçündür. Bu şagirdlərə bu imtiyaz verilməyib. Yəni, şagird sinifi istədiyi vaxt tərk edə bilməz. Onu ancaq müəllim sinifdən çıxara bilər. Amma müəlliməmsə, mən sinifdən çıxış edə bilərəm. Bu nə zaman bizə lazım ola bilər? Tutaq ki, siz aidiyyatı olmayan bir sinifə düşmüşsünüz, müəllim kimi. O zaman siz buradan çıxış edə bilərsiniz. Yox, əgər siz o sinifdə şagird kimisinizsə, onda müəllimlərdən xahiş edirsiniz ki, siz o sinifdən çıxarsınız. Edit team hissəsindən biz sinifin şəklində və adında düzəliş etmək üçün istifadə edə bilirik. Get link to team o qədər də lazım olmasa da mənasını deyim ki, yəni sinifin linkini əldə edirik və kiməsə göndəririk ki, həmin şəxslər link vasitəsilə bizim sinifə qoşula bilsinlər. Və bir də burada manage tağ müəyyən tağların əlavə olunması üçündür. Bunlar demək olar ki, dərs prosesində bizə lazım olur. Delete team isə komandanın sinifin silinməsi üçündür. Amma siz ümumiyyətlə virtual məktəbdə heç bir sinifi silmirsiniz. Niyə görə? Bəzən olur, bu problemlərlə çox rastlaşırıq ki, müəllim səhvən ona aidiyyatı olmayan bir sinifə düşüb. Müəllim burada çıxış yolunu görür ki, o sinifi silsin, sinif onun sinifləri arasında görünməsin. Amma düşünmək lazımdır ki, siz bu sinifi siləndə sinif bazadan silinir. Onun içərisində olan bütün fəaliyyətlər, şagirdlər, müəllimlər silinmiş vəziyyətdə olur. Və o sinifin bərpası üçün təzədən administratora müraciət etmək lazım olur. Çünki biz özümüz onu edə bilmirik. Administrator da onu müəyyən bir müddətdən sonra bərpa edə bilir. Yəni, bu qədər problemlərə yol açmamaq üçün siz heç bir sinifi silmirsiniz. Aidiyyatınız yoxdursa sinifə sadəcə sinifdən çıxış edirsiniz. İndi başlayırıq Manage Team bölməsindən ki, biz burada hansı işləri yerinə yetirə bilərik. Manage Team bölməsinə daxil olduğumuz zaman biz ekranın böyük hissəsində, yəni işçi sahəsində nə görürük? Baxıb yuxarı hissədə öz sinifimizin şəklini və adını görə bilirik. Əgər biz sinifin adında və yaxud da şəklində müəyyən bir dəyişiklik etmək istəsək, o zaman ya sol tərəfdə olan bu şəklin üzərindəki qələmə toxunaraq və yaxud böyük ekranda açılan şəklin üzərindəki qələmə toxunaraq, üçüncü bir yol isə sinifin adının sonluğunda olan bu üç nöqtəyə toxunub, buradan edit team vurmaqla biz buradakı o dəyişiklikləri edə bilərik. Baxın, edit team vurduğumuz zaman bizim qarşımıza belə bir pəncərə gəlir. Biz yuxarı hissədə sinifin adında hər hansısa bir dəyişiklik edə bilirik. Tutaq ki, mən bura saatı da əlavə edirəm ki, filan saatda olub təlim.
Şəkil yerləşdirmək istəsəz qrupda bunun iki üsulu var. Birincisi nədir? Sizə burada hazır şəkillər verilir. Yəni siz bu şəkillərdən hər hansısa birinin üzərinə bir dəfə toxunub, sonra aşağıda update vurmaqla bu şəkili öz profilinizə yerləşdirə bilirsiniz. İndi ola bilər kimsə kompüterin yaddaşından bura bir şəkil yerləşdirmək istəsə, o zaman upload sözünün üzərinə vuracaq, sol tərəfdə öz kompüterinin ekranını görəcək və oradan lazım olan şəkili seçib upgrade vurmaqla həmin şəkili öz profil yerləşdirəcək. Hazırda mən bunu etmirəm. Tutaq ki, buradan birini seçdim və update elədim. Və biz profil şəklinin və sinifin adının dəyişdiyini artıq müşahidə edə biləcəyik. Baxın, bu formada biz artıq gördük ki, adda da müəyyən dəyişiklik oldu, profil şəklində də. Davam edirəm. Yenidən sinifin adının sonluğundakı 3 nöqtəyə toxunub manage kim bölməsinə keçirəm və burada aşağı hissədə müəyyən menyular görürəm. Hansılar ki, bizə müəllimə lazımdır, mən onları indi bir-bir sizə izah edəcəm. Birinci bölmə members bölməsi. Members bölməsi sinifdə olan üzvləri bizə göstərir və biz onların üzərində müəyyən dəyişikliyi edə bilirik. Necə? Baxın, burada yuxarı hissədə axtarış bölməsi verilib ki, siz konkret olaraq hansısa şagirdin adını axtarırsınızsa, o zaman tutaq ki, mən Afət adında şagird axtarıram. Mən bura onun adından bir neçə hərf yazdıqda alt hissədə, əgər sinifdə bu adda şagird varsa, onu mənə təqdim edir. Yəni, rahat axtarış üçün bu bölməyə müraciət edə bilərsiniz. Sonra, Owners hissəsində biz sinifdə olan müəllimləri görürük ki, bu sinifdə nə qədər müəllim var. Və aşağıda members hissəsi var ki, qarşısında da rəqəm qeyd olunub. Bu sinifdəki şagirdlərin sayını bizə göstərir. Əgər biz şagirdlərə baxmaq istəsək, members sözünün üzərinə toxunaraq, aşağı hissədə bütün şagirdlərin adına baxa bilərik. Baxın, bu formadakı sinifdə hansı şagirdlər var. Əgər siz sinifdən şagird silmək istəsəz, şagirdin adının sonluğunda olan bu X-a toxunaraq həmin şagirdi sinifdən çıxara bilərsiniz. Əgər sinifdən müəllim silmək istəsəniz, siz bunu birbaşa edə bilməyəcəksiniz. Bunun üçün əvvəlcə siz müəllimin statusunu dəyişməlisiniz. Baxın, müəllimin adının sonluğunda olan O nə sözündən sonra yerləşmiş OX-a toxunaraq burada onu member edirsiniz. Artıq bu müəllim şagird kimi sinifə düşür. Baxaq. Şagird kimi sinifə düşdükdən sonra siz onun adının qarşısındakı X-a toxunaraq, həmin şəxsi tapaq, baxın, X-a toxunaraq onu öz sinifinizdən çıxara bilərsiniz. Yəni, birinci onu edirik şagird, sonra isə sinifdən çıxarırıq. Ola bilər ki, mən bayaq da dedim ki, adətən proses bu cür qurulub ki, bütün müəllim və şagirdlər öz siniflərinə avtomatik yerləşirlər. Amma istisna hallar var. Bəzən olur ki, hansısa şagird öz sinifində deyil, hansısa müəllim öz sinifində deyil. Belə olan halda sinifdə müəllim olan hər bir şəxs onları sinifə əlavə edə bilər. Yəni, öz sinifinə həmin şəxsləri əlavə edə bilər. Bunu necə edirik? Baxın, ekranın sağında yuxarıda yerləşmiş admin və sözün üzərinə vurmaqla və yaxud sinifin adının sonluğunda olan 3 nöqtəyə toxunub buradan admin vurmaqla siz sinifə üzv əlavə edə bilərsiniz. Ora toxunduğunuz zaman görürsünüz ki, bir çərçivə çıxdı sizin qarşınıza və bura 2 hissədən ibarətdir. Birinci hissədə students, yəni burada şagird əlavə etmək istəsək, biz students bölməsini bu formada göy rəngdə etməliyik, yəni üzərinə bir dəfə toxunmalıyıq. İkinci hissə isə teachers, müəllim əlavə etmək istəyəndə isə teachers sözünün üzərinə vuraraq onu burada, deməli, bu formaya salmalıyıq. Məsələn, Aytəkin müəllimə, bayaq mən sizə bir üsul dedim sinifə daxil olmağın. İkinci bir üsul da odur ki, məsələn, siz o sinifdə olan müəllimlərdən xahiş edə bilərsiniz ki, onlar sizi bu formada sinifə əlavə etsinlər. Yəni, bu da bir üsuldur. İndi mən tutaq ki, şagirdi sinifə əlavə etmək üçün student sözünün üzərinə vurdum. Aşağı hissədə mənim üçün ayrılmış yerdə mən şagirdin ya ad soyadını yazıram, ya da istifadəçi adını yazıram. Amma məsləhətdir ki, istifadəçi adını yazasınız. Niyə? Çünki biz şagirdin adını ora daxil etdiyimiz zaman... Baxın, burada həmin adda olan çoxlu şagirdlər bizə təklif olunur və biz öz şagirdimizi doğru sinifə əlavə etmək üçün biz onun adının altında olan rəqəmə, yəni istifadəçi kodunda olan rəqəmə baxmalıyıq. Ona görə ən yaxşısı odur ki, siz elə bura istifadəçi kodunu daxil etsəz, konkret həmin şəxsin adı sizin üçün görünəcək və siz onun üzərinə bir dəfə vurmaqla, baxın, tutaq ki, mən vurdum bura, burada ad sözü aktivləşdi və ad sözünə vurmaqla bir həmin şagird və müəllimi öz sinifinizə əlavə edə bilirsiniz. Belə, yəni bu şagirdin sinifə əlavə olunması və çıxarılması ilə bağlı bölməmiz. İkinci bir menyu burada kanal bölməsidir. Kanal bölməsindən biz kanalları görmək, silmək, bərpa eləmək və kanal yaratmaq üçün istifadə edirik.
Kanal bölməsinə keçid etdiyimiz zaman yenə də yuxarı hissədə axtarış bölməsi görürük ki, bir hansısa bir kanalın adını daxil edərək o kanalı axtara bilərik. Əgər o adda kanal varsa, bizim üçün o kanal çıxacaq. Aktiv yazılan hissədə biz say görürük. Bu say bizə sinifdə yaradılmış olan kanalların sayını göstərir. Və biz kanalı aşağı hissədə görə bilirik. Eyni zamanda kanalların qarşısında biz hər bir kanalın qarşısında iki kvadrat görürük. Bu kvadratların təbii ki, mənası var. Nədir? Baxın, birinci hissədə olan kvadratların yuxarısına yazılıb show for me. Yəni, mən müəllim olaraq sinifə daxil olduğum zaman sol tərəfdə, sinifin adının aşağısında hansı kanalları görmək istəyirəmsə, onları burada aktivləşdirirəm. Birinci hissədə aktivləşmiş kanalların hamısı müəllim sinifə daxil olanda müəllim tərəfindən görüləcək. İkinci hissə isə show for members, şagird sinifə daxil olanda hansı kanalları görməsini istəyirsinizsə, bu hissədə həmin kanalları aktivləşdirirsiniz. Deməli, şagird üçün aktivləşdirdiyimiz kanallarda say 10 olur. Yəni, 11-ci kanalı biz aktivləşdirmək istəyəndə sistem bizi icazə vermir. Deyir ki, 10-dan artıq olmaz. Amma bu demək deyil ki, şagird 11-ci kanalı görməyəcək. Görəcək, sadəcə baxın, bu formada görəcək. Bir hidden kanal, yəni burada bir gizli kanal var. Ora toxunanda o kanalın hansı kanal olduğunu biləcək və burada show vurmaqla həmin kanala şagird açıb baxa biləcək. Sadəcə olaraq sistemləşdirmədə şagird sinifə daxil olanda, baxın, sinifin adının altında 10 kanalı görə bilər ki, onu da biz bu hissədən bu kvadratları aktivləşdirməklə edirik ki, şagird hansı kanalları görsün. Sonra baxın, siz hər bir kanalın sonluğunda olan bu 3 nöqtəyə toxunaraq kanal üçün müəyyən düzəlişlər edə bilərsiniz. Məsələn, kanala linkini əldə edə bilərsiniz, kanala düzəliş edə bilərsiniz, kanala e-mail göndərə bilərsiniz və yaxud da kanalı silə bilərsiniz. İndi ola bilər ki, səhvə mən bir kanalı silmişəm. Eyni adlı kanalı yaratmaq istəyəndə sistem mənə icazə vermir, deyir ki, bu adlı kanal artıq var. Mən neynirəm? Kanal bölməsində ən aşağı hissədə deleted bölməsinə daxil oluram, hansı ki silinmiş kanalların hamısı bu hissəyə yerləşir. Və baxıb burada görürəm ki, bəli, bu kanal burada var. Restore vurmaqla həmin kanalı vasitə edib geri qaytarıram ki, bu kanalı təzdən yaratmağa ehtiyac yoxdur. Yəni, kanal özü geri qaydacaq. Ola bilər ki, kiminsə kanalı yaradılmayıb. Yəni, bu kanallar arasında fən müəllimimiz kanalını görmür. Belə olan halda müəllim özü-özünə kanal yarada bilər. Bunu necə edirik? Ya ekranın sağında olan add kanal sözünə toxunaraq və yaxud sinifin adının sonluğundakı 3 nöqtəyə toxunub, buradan add kanal sözünə vurmaqla siz yeni kanal yarada bilərsiniz. Kanallar iki cür olur. Standart kanallar və gizli kanallar. Standart kanalı yaradan zaman çox rahat formada biz yuxarı hissəyə sadəcə kanalın adını yazırıq. Məsələn, mən yazıram tarix, tutaq ki, bu kanal yoxdur. Və aşağı hissədə əgər kvadrat aktivləşməyə icazə verirsə, vurursunuz, vermirsə heç nə. Sadəcə kanalın adını yazırsınız, burada standart sözünə toxunmursunuz, standart qalır və add sözünə vurmaqla siz standart kanalı yaratmış olursunuz. Standart kanal yaranan kimi o avtomatik olaraq bizim sol tərəfdə olan kanalların arasına yerləşəcək. Baxın, burada artıq biz tarix kanalını görə biləcəyik. İndi bir də var ki, gizli kanal. Gizli kanalın standart kanaldan fərqi odur ki, standart kanal sinifdə olan bütün üzvlər tərəfindən görülür. Amma gizli kanal ancaq həmin kanala daxil edilmiş üzvlər tərəfindən görünür. Və bunu biz nə zaman yarada bilərik? Buna da toxunaq. Tutaq ki, ingilis dili müəllimləri bilirik ki, məktəbdə dərsi tədris edən zaman onlar sinif 2 yarım qrupa ayrılırdı və hər yarım qrupun öz müəllimi olurdu. İndi bu müəllimlər istəyir ki, virtual məktəbdə də bu prosesi reallaşdırsın. Yəni, digər yarım qrupun şəxsi şagirdi onun dərsində iştirak etməsin. Belə olan halda həmin müəllim gizli kanal yarada bilər. Bunu necə edirik? Add kanal sözünə toxunduğumuz zaman pəncərə bizim üçün açılır. Sadəcə olaraq biz burada private hissəsində standart sözünü private sözü ilə əvəz edirik və yuxarı hissəyə kanalın adını daxil edirik. Burada kanalın adını yaratdığımız zaman təbii ki, müəyyən fərqləndirmə verəcək. Məsələn, yaza bilər, ingilis dili, müəllim öz adını yaza bilər, bir qoya bilər, nə bilim, birinci qrup yaza bilər, nə istəsə ki, yəni fərqlənsin bu kanal. Çünki eyni adlı kanal olsa biz onu yarada bilməyəcəyik. Və aşağıda next sözünün üzərinə vururuq. Qarşımıza yeni bir pəncərə çıxır, hansı ki, bayaq bir standart kanal yaradanda bu mənzərə ilə qarşılaşmadıq. O birbaşa bizim kanalı neynədi? Yaratdı və atdı kanalların içərisinə. Amma burada biz next vurduğumuz zaman,
ikinci bir pəncərəni görə bilirik. Hansı ki bu pəncərədə sistem bizdən tələb edir ki, biz bu kanala üzv əlavə edək. Yəni şagird və ya müəllim əlavə edək. Bunun üçün biz əgər şagird əlavə etsək students, müəllim əlavə etsək teachers bölməsindən yenə də şəxsin ya soyadını ya da onun istifadəçi adını yazaraq üzərinə bir dəfə vururuq və add vurmaqla biz həmin şəxsi o kanala əlavə etmiş oluruq. Artıq bu kanal daxilində baş verən prosesi ancaq onun içərisində olan üzvlər görəcəklər. Baxın, gizli kanalı, yəni içərisində üzv olan adamlar görürlər və qarşısında belə bir qıfı işarəsi görürlər. Amma gizli kanalın üzvü olmayan şəxslər belə bir kanalın varlığından belə xəbərdar olmurlar ki, yəni bu sinifdə belə bir kanal var. Müəyyən məqamlarda, əgər lazım olarsa, gizli kanal da yarada bilərik. Və manage team bölməsində sonuncu bir funksiyanı da sizə izah edeyim. Sonra suallarınız olsa onu dinləyəcəm. Deməli, burada gördüyümüz settings bölməsində biz nə üçün daxil ola bilərik? Komandanın kodunu əldə etmək üçün. Bu bizə nə üçün lazım ola bilər? Biz deyirik ki, bir üsul odur ki, müəllim, sinifdə müəllim olan şəxs kimlərisə kanala daxil etsin, sinifə daxil etsin. İkinci bir yolu da bunun odur ki, siz sinifin kodunu göndərirsiniz həmin şəxslərə ki, onlar kod vasitəsilə sizin sinifə qoşulsunlar. Bu kodu biz necə əldə edirik? Team kod sözünün üzərinə bir dəfə vurduğumuz zaman aşağı hissədə kod görürük. Ola bilər ki, kimsə hələ sinifin kodunu yaratmayıbsa, o burada generate sözü görəcək. Yəni generate. O sözün üzərinə bir dəfə vurmaqla siz bu kodu yaratmış olacaqsınız. Baxın, siz kodu reset vuraraq yeniləyə bilərsiniz, remove vuraraq silə bilərsiniz və yaxud da copy vuraraq o kodu kopyalaya bilərsiniz. Tutaq ki, mən kodu kopyalat etdim, göndərmişəm şagirdə və şagird necə istifadə edib daxil olacaq mənim sinifimə? Şagird nə edir? Şagird daxil olduqdan sonra Teams bölməsinə keçid edir və tutaq ki, burada gəlir, lap yuxarı hissədə görürsünüz, join o free team sözü var. Onun üzərinə bir dəfə vurur və açılmış bu hissədə enter kod hissəsində həmin kodu istavit edir və join team vurmaqla şagird artıq gəlib sinifə yerləşə bilir. Baxın, bu da bir üsuldur. Düzdür, bu üsulun müəyyən mənfilikləri ola bilər. Nə ola bilər? Məsələn, siz kodu vermişsiniz, şagird də kodu paylaşıb, aidiyyatı olmayan şəxslər gəlib sizin sinifə düşür. Düzdür, siz onları çıxara biləcəksiniz. Amma təbii ki, vaxt itkisi, əlavə əsəb və s. Bütün bunların olmaması üçün məsləhətdir ki, şagirdi sinifə özünüz əlavə edəsiniz. Amma təbii ki, bilin ki, Teams-də belə bir funksiya da var və istifadə edə bilərsiniz. Belə, bu bölməni yekunlaşdırdım. Əgər suallarınız varsa, mən sizi dinləyirəm. Mikrofonlarınızı açıb sualınızı verə bilərsiniz. Buyurun. Sual var mı? Kimsə bizim görüşdən çıxıb. Bayaq 20 nəfər idik. Amma kim olduğunu mən indi aydınlaşdıra bilməyəcəm. Kimdir görəsən? Aysel xanım, bəs orada testləri necə yerləşdirirlər, onu necə tərtib edirlər? Deyəcəm, narahat olmayın. O bölməyə hələ çatmamışam. Deməli, müəllimlər, mən hansı bölməni izah edirəmsə, sizə müraciət edəndə o bölmə ilə bağlı sualınızı soruşuram. Mən olan hər birini sizi izah edəcəm, narahat olmayın. Sadəcə müəyyən bölmələrin sonunda sual yaranırsa, elə həmin anda verək deyə, mən arada sizə müraciət edirəm. Oldu. Bu izah etdiyim bölmə ilə bağlı sual varsa eşidirəm. Bəli, var. Məndə qruplar yaranıb və bir neçə qrupun qarşısında qara hərflə gizli yazılıb. Onun qruplar yoxsa kanallar? Məlmə, qruplar yoxsa kanallar? Kanalın qarşısında, kanalın yarısına yazılıb ki, gizli kanal. Məsələn, bir neçə sinifdə elə hadisə var məndə. Belə qıfıldır, yoxsa sadəcə yazılıb gizli kanal? Sadəcə yazılıb gizli kanal, qıfıl yox. Belə yazılıb, hə? Bax, bu formada bir hidden kanal. Mən də türk dilinə keçirdim, aha, başa düşündüm. Bu bilirsiniz nədir? Bu gizli kanal deyil. Əgər gizli kanal olsaydı, siz onu görməyəcəkdiniz. Mən bayaq dedim. Gizli kanalı biz yaradan şəxs, daxilində olan şəxslər, baxın, bu formada görür, sonluğunda qıfılla. Amma digər şəxslər ümumiyyətlə o kanalı görmür. Bu nədir? Bu sadəcə olaraq o bayaq orada biz kvadratlar qoyduq kanal bölməsində. Bəli. Bax, orada bu kanala kvadrat qoyulmayıb deyə, o burada bu formada görünür. Siz sadəcə bu oxa vurursunuz, o kanalın hansı olduğunu görürsünüz və qarşısında show sözü var. Show sözünə vurmaqla o kanalı o gizlilikdən çıxara bilirsiniz. İndi bəndə türk dilindədir, orada necə olacaq?
Elə Türk dilində də eyni şeydir. Eyni şeydir. Evet. Sadəcə o vurursuz o sözün üzərinə onun sonluğunda bir ox olacaq. Oxa vurduqdan evet. sonra ox açılmış hissədə kanalın qarşısında yeni bir söz yaranacaq. İndi bilmirəm Türk dilində o nədir. Onun üzərinə evet. vuran kimi ona gizlikdən çıxır yəni. O gizli deyil. Proqramı bilməmişəm, yaratmışam, düzəlmişəm. İndi baxıram bəzi, görəm o ha. yaratdığımdan indiki onun arasında fərq var. Ona görə sual verdim. Çox sağ olun. Aha, aha, buyurun. Aysel xanım, mən sual vermək istəyirəm bir dənə. O şagirdə kod göndərməklə onu dəvət etməyi. Siz bu videonu çəkəndən sonra həmin bu dedikləriniz orada bizə, mən təzədən ona baxa biləcəm. Nəsə başım qarışdı. Bəli, bəli, videoda hər şey yazılır. Hə, yəni bir də baxsam, tam başa bilirsiniz, birdən-birə bu qədər informasiyanı qəbul edəndə nəsə qarışır. Ona görə mən... Belə deyim, müəllimlər, onsuz da bu nəzərə alınıb ki, 2 saat müddətində biz sadəcə sizi tanış edirik. Və sizə resursları veririk. Baxın, təlimin videosu təkrar verilir. Nazirlik tərəfindən çəkilmiş professional videolar verilir. Mən öz YouTube kanalımı sizə verirəm ki, orada da müəyyən videolar var. Siz sonradan təcrübə ilə bunu özünüzdə daha da təkmilləşdirəcəksiniz. Yəni, narahat olmayın. Hamı başa düşür ki, 2 saatda siz bunu mükəmməl öyrənməyəcəksiniz. Siz sadəcə tanış olacaqsınız ki, burada bu funksiyalar var və sonra iş prosesində, təcrübədə suallarınız yarandıqca təkrar videolara baxıb o prosesi öyrənə biləcəksiniz. Aysel xanım, siz o videonu link şəklində atarsınız, yoxsa... Bəli, mən sizə videonu link şəklində atacağım. Çünki bu video bir 3 saata yaxın video olur. Onu yəni mümkün deyil ki, video şəklində atam. Mən onu link şəklində atacağım. Kim istəsə linkə daxil olub, download sözünü vurmaqla həmin videonuz kompüterinə yükləyə biləcək. Düzdür, uzun bir yükləyəcək siz axırda. Bu link indi bizə WhatsApp nömrəmizə atılacaq, yoxsa elə TeamStart atılacaq? Yox, WhatsApp qrupuna atacağım, kim istəsə açıb yükləyər. Hə, çox sağ ol. Siz sağ olun. Belə, davam edin mi o zaman? Aysel xanım, mən bir sualım var. Buyurun, bayaq siz göstərdiniz orada kvadratlar var. Orada hı. birdən yuxarıda, mən də rus dilində də yazıb, təqib. O nə üçündür? Bir dəqiqə, mən ora daxil olum. Siz mənə buradan deyin, görüm, nəyi deyirsiniz? Aha. Buranı deyirsiniz? Orada, məsələn, uşaq... Bəli, uşaqlar, ay sağ olun. Bu kvadratların burada amma təqi olan... Bu taqları deyirsiniz. Məndə rusça yazılır. Hə, o taqlar bilirsiniz nədir? Şagirdin qarşısına nəsə qeyd etmək istəyəndə siz həmin taqa vurub nəsə yazırsınız. Yəni, vacib bir şey deyil. Burada vacib nədirsə mən onları sizə dedim. Baxın, kanalların görünüb-görünməyən olması, kanal üzərində müəyyən işlərin yerinə yetirilməsi və yeni kanalın yaradılması. O sadəcə, məsələn, hansısa şagirdin qarşısına nəsə bir təq əlavə etmək istəyirsiniz. Tutaq ki, nömrəsini mi, tutaq ki, sinifini mi. Elə olan halda siz ora müraciət edə bilirsiniz. Oldu, çox sağ olun. Buyurun. Başqa sual var mı? Yoxdursa, mən davam edim. Davam edirəm. Nə ilə davam edirəm? Deməli, mən yenə də timis bölməsindəyəm. Bu hissəni sizə... Aysel müəllimə, mən menüyə girdim və sizin ekran məndə kiçildi, onu necə böyüdüm? İndi mən sizi gördüm. Siz videonun üzərinə vurun, videonun. O kiçik yerdə videonun üzərinə bir dəfə böyüyəm. Çox sağ ol. Aha, siz sağ olun. Aha, davam edək. Deməli, mən... Aha. Orada var ki, məsələn, kanal, tutaq ki, hərə öz ixtisasına uyğun kanalı seçməlidir, yoxsa... Bəli, yəni, bəli, tutaq, bəli. Yoxsa Azərbaycan dilində lazım deyil də bunlar bizə. Təbii ki, necə istəyirsiniz? Siz istəyirsiniz ancaq öz kanalınızı görəsiniz, o zaman öz kanalınızı orada aktivləşdirirsiniz. Bu, təbii ki, sizin seçiminiz olacaq. Məsələn, sinir rəhbərləri... Sinif rəhbəri bütün kanalları görmək istəyəcəksə, o bütün kanalların hamısını aktivləşdirəcək. Məsələn, biologiya məlumatı kanalını görmək istəyirsə, öz kanalını aktivləşdirəcək. Yəni, bu müəllimin özündən asılı olan bir məsələ olacaq artıq. Sağ olun. Buyurun. Davam edirəm. Deməli, Teams bölməsindəyəm və sol tərəfdəki hissələri sizə izah edirdim. Bu hissə ilə yekunlaşdıq. Biz bildik ki, biz şəkili, adını da dəyişə bilərik və bu üç nöqtədən hansı işləri yerinə yetirə bilərik.
İndi isə sinifin adının aşağısında yerləşdirilmiş kanallara baxırıq. Biz baxıb görürük ki, burada müxtəlif fən kanalları var və bir də ümumi general kanal var. Tutaq ki, indi hər bir fən müəllimi, məsələn, mən informatika müəllimiyəmsə, mən burada görəcəyim işləri informatika kanalına daxil olub görməliyəm. Yəni, gedib başqa bir kanalda bunu etməməliyəm. Hər müəllim öz kanalı daxilində müəyyən işləri yerinə yetirir. Mən daxil oldum informatika kanalına və nə görürəm? Görürəm ki, yuxarı hissədə mənim fənnimin adı var, yəni mən öz kanalımdayam, doğru yerdəyəm. Bu hissədə müəyyən menyular yerləşdirilib və o menyular sətrinin sonluğunda bir plus işarəsi var. Və mən burada artıq istənilən işi nizamlaya bilərəm. Hansı işləri mən bir-bir izah edirəm. Birincisi başlayırıq postus bölməsindən. Postus bölməsi nə üçün nəzərdə tutulub? Müəllimin müəyyən elanları verməsi üçün, müəyyən ümumi yazıları paylaşması üçün postus bölməsi nəzərdə tutulub. Məsələn, tutaq ki, müəllim xəbərdarlıq etmək istəyir şagirdlərə ki, filan vaxt, filan saatda bizim dərsimiz olacaq və hamı dərsə qoşulsun. Təbii ki, aşağıda yazı üçün bizə yer verilib. Müəllim bura daxil ola bilər və yazını yazıb, aşağıda baxın bu oxa vurmaqla yazını göndərə bilər. Bu bir üsuldur ki, sadə formada, standart formada yazdım, göndərdim. Amma ola bilər ki, yazı bu cür standart olanda bəzi şagirdlərin diqqətindən qala bilər, şagird ümumiyyətlə bəhanə edə bilər ki, mən görməmişəm. Belə olan halda müəllim yazısını daha diqqət çəkən, daha göz oxşayan formada öz elanını hazırlaya bilər. Bunu necə edirik? Müəllim aşağıda gördüyünüz bu A hərfinə daxil olur. Burada mətni, bura baxın görürsünüz, bizə həm yarım başlıq üçün, həm də mətn üçün yer verir. Tutaq ki, müəllim başlıq hissəsinə yazır ki, dərs var. Aşağı hissəyə də mətnini əlavə edir. Məsələn, salam uşaqlar, filan vaxt, filan saatda dərsimiz olacaq, hamının qoşulması xahiş olunur və s. İndi mən vaxt baxımından bunu bura yazmıram. Müəllim yazdığı mətni formatlaya bilir. Yəni, necə ki, biz offline işlədiyimiz proqramlarda bunu edirik. Burada da siz yazını qalınlaşdıra bilərsiniz, yazının rəngini dəyişə bilərsiniz, onu böyüdə bilərsiniz, şriftini dəyişə bilərsiniz və s. Yəni, müəyyən formatlama işlərini yerinə yetirə bilərsiniz. İkinci bir müəllim mənim göndərdiyi o mesajı şagird hansı bölmədə görəcək, harada görəcək? Əgər informatika müəllimi bunu paylaşıbsa, şagird informatika kanalına daxil olanda postus bölməsində o elanı görəcək. Aha. İndi bu elanın yuxarısını daha göz oxşayan etmək üçün biz nə edə bilərik? New Conversation hissəsinə daxil oluruq. Burada ikinci menüyə keçirik. Keçid etdiyimiz zaman ekrana bir rəng çıxır. Tutaq ki, müəllim bura yazır diqqət. Yəni, daha da uşaqların diqqəti cəlb olunsun deyə bura diqqət yazdı. Və burada aşağıda küncdə rənglər var ki, müəllim ora toxunaraq o rəngi dəyişə bilər. Yəni, istədiyi rəngi ora tətbiq edə bilər. Və yaxud da burada olan bu şəkil simgəsinə toxunaraq, kompüterin yaddaşından gətirmək istəsə, upload an image. Əgər proqramın özündən gətirmək istəsə, choose an illustration vuraraq, baxın, burada gördüyü müxtəlif temalardan hər hansısa birini seçib, down vurmaqla onu öz yazısının arxa fonuna yerləşdirə bilər. Və artıq bu yazını müəllim paylaşdıqdan sonra, baxın, yuxarıdakı yazı ilə bunu müqayisə etsək, həqiqətən də fərqli olduğunu görə bilirik. Yəni, bu elanı şagird görmədim deyə bilməz. Əgər kanala daxil olubsa, şagird mütləq elanı görmüş olacaq. Baxın, bu cür edə bilərik. Sonra nə edə bilərik? Tutaq ki, siz fayl yükləmək istəyirsiniz postus bölməsinə. Əslində, fayl üçün bizim fayl bölməmiz var ki, biz lazım olan faylları o hissəyə yükləyəcəyik. Amma ola bilər ki, ümumi bir, məsələn, siyahımı paylaşırsınız, dərs cədvəlimi paylaşmaq istəyirsiniz. Yəni, ümumi bir sənəddir, fayldır. Siz onu paylaşmaq üçün burada gördüyünüz bu skripka işarəsinə toxunursunuz. Burada sizə təkliflər gəlir. Yəni, siz öz OneDrive-ınızdan mı gətirəcəksiniz, kompüterdən mi, yoxsa Teams-in özündən mi seçim edirik? Məsələn, tutaq ki, biz kompüterdən bura bir fayl gətiririk. Axırıncı menyunun üzərinə bir dəfə vurduğumuz zaman sol tərəfdə bizim ekran açılır və biz burada öz fayllarımızı görə bilirik. İndi tutaq ki, mən buradan sizin siyahını seçirəm və atqrit vurmaqla o siyahını bura yükləyirəm. Əvvəlcə siyahı bura düşür, yüklənmək gedir. İndi tutaq ki, müəllim buna bir başlıq da verir ki, şagird bilsin ki, bu nə haqqında bir fayldır, bura yüklənilir. Və aşağıdan göndər əmrini verməklə həmin faylı post bölməsində paylaşa bilər.
Sonra burada müəyyən smiley, stikerlər, giflər var ki, siz onlardan da istifadə edə bilərsiniz. Bir də müəllim postus bölməsində müəyyən resursu birbaşa olaraq sayta keçid edib bura gətirə bilər. Məsələn, tutaq ki, Wikipedia-ya keçib hansısa bir məlumatı birbaşa bura daxil edə bilər. YouTube-a keçib hansısa bir videonu birbaşa bura daxil edə bilər. Bunun üçün təbii ki, burada simgələr verilib. Baxın, siz bu simgələrə toxunaraq, tutaq ki, Wikipedia-dan nəsə gətirəcəksə Wikipedia-ya, Bing-dirsə Bing-ə və toxuna bilərsiniz. İndi tutaq ki, mən YouTube-dan bura nəsə bir video atmaq istəyirəm birbaşa. YouTube-un simgəsinə bir dəfə vurduğum zaman ekrana belə bir pəncərə gəlib çıxır və yuxarı hissəyə mən istəsəm hansısa bir linki daxil edə bilərəm və yaxud da bir açar söz daxil edə bilərəm, bir kanal adı yaza bilərəm, fərq etməz. Yəni bu sizin seçiminizdir. Məsələn, mən bura bir kanal adı yazdığım zaman aşağı hissəsində həmin belə deyək, kanalda olan bütün videolar çıxacaq. Təbii ki, burada siz konkret bir link qoysanız, orada ancaq konkret video çıxacaq. Hansı videodursa onun linki çıxacaq. Baxın, burada mən bütün videoları görə bilirəm. İndi tutaq ki, mən buradan bir videonu götürmək istəyirəm və bura atmaq istəyirəm ki, şagirdlər YouTube-a keçməmiş, elə buradaca o videoya baxsınlar. Baxın, üzərinə bir dəfə vurduğum zaman video gəlib düşür bu hissəyə və mən burada göndər sözünün üzərinə vurmaqla videonu bura yükləyə bilirəm. Deməli, şagird buradan da vuraraq birbaşa YouTube-a keçə bilər və sizin həmin o videoya baxa bilər. Bu cür, yəni müəyyən paylaşımları müəllim post bölməsindən şagirdləri üçün edə bilir. Bir də post bölməsindən müəllim video konferans təşkil edə bilər. Yəni, onlayn dərsi, görüşü buradan da təşkil etmək mümkündür. Bunun üçün ən birinci məqam odur ki, hər bir müəllim öz fən kanalına daxil olsun. Yəni, mən informatika müəllimi gedib riyaziyyat kanalında dərs təşkil etməməliyəm. Daxil oluram öz kanalıma. Postus bölməsində lap aşağıdakı menyuların içərisində baxın belə bir kamera işarəsi var. Onun üzərinə bir dəfə toxunmaqla mən ekranda bu pəncərəni görürəm. Artıq mənim video dərsim başlayıb və mən burada nə işlər görə bilərəmsə, indi mən çalışacağam onları sizə deyim. Aşağı hissədə mən nə görürəm? Baxıb görürəm ki, burada dərsdə hal-hazırda iştirak edən şəxslərdir və bunlar burada bu formada görünür. Əgər mən ekranı paylaşmamışamsa, o zaman kamerası açıq olan şəxsləri mən aşağıda kiçik ölçülü kameralarda müşahidə edə biləcəm. Əgər siz browserdən platformaya daxil olmuşsunuzsa, böyük ekranda ancaq bir nəfəri, hansı, kim ki danışır, kim ki hal-hazırda belə deyək də, nəsə sözü var və yaxud da mikrofonu açıqdır. Yəni, ön planda olan şəxsi bir nəfəri, əgər browserdən daxil olmuşsunuzsa, böyük ekranda görürsünüz. Əgər yüklənilmiş proqramdan daxil olsanız, o zaman böyük ekran 4 yerə bölünəcək və siz orada 4 nəfəri görə biləcəksiniz. Bəzən müəllimlər sual verir ki, mən necə edim ki, böyük ekranda bütün şagirdlərin hamısı bölünüb orada mən kameralarda görüm. Yəni, bu proqramın interfeysi bu cürdür ki, siz maksimum 4 nəfəri böyük ekranda görə bilərsiniz. Digərlərini görürsünüz, amma aşağıda kiçik kameralarda görə bilirsiniz. Burada baxırıq, bir görüşün davam etdiyi saat sizə göstərilir və bu saatın qarşısında bir qırmızı nöqtə var. Həmin nöqtə görüşün videosunun yazıldığına işarədir. Yəni, əgər burada qırmızı nöqtə varsa, siz əmin ola bilərsiniz ki, sizin video yazılır. Və mən videonu kimin yazdığına baxmaq istəyirəmsə, gəlirəm o qırmızı nöqtənin üzərinə mouse-u yaxınlaşdırdıqda yuxarı hissədə videonun kim tərəfindən yazıldığını mənə göstərir. Burada gördüyümüz kamera işarəsi kameranı idarə etmək üçündür. Yəni, siz görüntünüzü açmaq və bağlamaq üçün bura toxunmağınız kifayətdir. Bu işarə, deməli, səsin idarə olunması üçündür. Yəni, mikrofondur gördüyünüz kimi. Siz istəsəz burada mikrofona toxunub səsi bağlaya bilərsiniz və yaxud açıb bilərsiniz. Baxın, bu işarə isə paylaşımlar üçün nəzərdə tutulub. Necə? Deməli, hal-hazırda siz görürsünüz ki, mənim ekranımda bu kvadratın üzərində X kimi görünür. Bu belədirsə, mən 100% əminəm ki, mənim ekranım qarşı tərəfdən paylaşılıb. Yəni, sizdə də bu cür olacaq. Əgər ekran qarşı tərəfindən paylaşılmayıbsa, siz bu kvadratın üzərində yuxarı istiqamətlənmiş bir ox görəcəksiniz. Ekranı paylaşmaq üçün siz ora bir dəfə toxunursunuz. Siz bu prosesi videoda izləyə biləcəksiniz. Deməli, mən bura toxunduğum zaman ekranın aşağı küncündə, sol tərəfdə iki çərçivə yaranır, Desktop və PowerPoint.
Əgər mən ekranı paylaşmaq istəyirəmsə, deskopu seçirəm, seçdikdən sonra padelitsiya vurmaqla ekranı paylaşıram. Əgər mən PowerPoint paylaşmaq istəyirəmsə, o zaman PowerPoint sözünün üzərinə vururam. Baxın, bu formada vururam. Mən